davranış qaydaları. Salam, hamınızı xoş gördük. Etik bələdçiləriniz yenidən bizik. Mən Emin Musavi və mən Könül Arif qızı. Bu dəfə bir neçə davranış və nəzakət qaydasından danışacağıq. Kiməsə səhvini söyləyərkən diqqətli olmaq vacibdir. Xüsusilə tabeliyinizdə olan əməkdaşlara, iş yoldaşlarınıza və dostunuza başqalarının yanında səhvini söyləməyin. Ona bu haqda təklikdə söyləsəniz daha yaxşı olar. Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Ay oğlan, ay yoldaş, ay qardaş, eşidirsiniz məni? Eşitməz də, bu qədər səslə adam adama eşidər. Ay qardaş, eşidirsiniz məni? Nə deyə qoyma, ağlımıza qoyacaq da. Qulaq asay, amma cəmatı da narahat edirsən axı. Bankda iş vaxtı bitdi. Ne? Başım musiqi ilə qarışdı ki, vaxt da bitdi növbəndə. Necə yəni iş vaxtı bitdi?